dostlarımız, kardeşlerimiz Şo məhsidini təmizləyir. Video çəkirəm, ay komfan, mən də çəkirəm. Şo məhsidini təmizləyirik. Təmizləyirik Şo məhsidini. Verin o şərəf, mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Amin, amin inşallah. Amin, yaşasın Azərbaycan. Yaşasın stresdən az. Bu tərəfdə təmizləyə var. Bəhruz, gəl gəl yeri çəkinlik çəkinlik. Təəssüf, ol. Yox, yox. Çəksən? Ha, çəksən.